Şəmkir rayonunun Keçili kənd sakinlərini narahat edən əsas problem kəndin orta məktəbinin yararsız halda olmasıdır. Vəziyyət o həddə çatıb ki, məktəbə nə valideynlər uşaqlarını göndərmək istəyir, nə də uşaqlar məktəbə getmək fikrindədir. Kənd sakinlərinin sözlərinə görə isilik sistemi olmadığından qış aylarında məktəbdə oturmaq mümkün olmur. Siniflərin isidilməsi odunla təmin edilir. Bir neçə ildir, mən 89-cu ildə bu məktəbə birinci sinifə gəlmişəm. Paşda 40 ildir, mən beləcə də bu məktəbimiz bərbat günündə. Yəni uşaqlarımız soyuq qışda deyirsiz xəstəlik belə soyuq böyrəklər çürüyür. Bir dənə şərait yox, özünüz də görürsünüz. Biz sizdən xahiş edirik ki, bizə bir kömək eləyəsiniz. Bu problemimiz deyəndə, qaqa, özünüz də çəkdiniz, gördünüz. Yəni, ətrafı, hər tərəfi çəkdiniz, gördünüz. Bizim əsas problemimiz nədir? Mən də bu məktəbi qutarmışam. Bizim vaxtımızda da elə bir şey yox idi. Bu istilik sistemi. Əsas bizdə istilik sistemidir. Yəni, 73-də tikilən bir məktəbdir. 73-dən bəri necə təmir olunubsa da, indiyənə qədər də elə gəlibdir. Haradasa 60 ilə yaxın eləyir. Yəni, bizim əsas problemimiz odur. İstilik sistemidir, ayna qapı sistemidir. Ancaq heç remont olunmasa da olar. Məlumat üçün bildirək ki, 1970-ci illərdə inşa edilən məktəbdə bugün təxminən 600-dən artıq şagird təhsil alır. Hələ sovetlər dönəmində bir neçə kəndin şagirdləri də sözü gedən orta tədris müəssisəsinə gəlib. Məktəbin üzərindəki plan kənd adı da elə o vaxtdan qalıb. Kəndimizin məktəbi çox bərbat gündədir. Təmir, əsaslı təmirə ehtiyacımız var. Yəni, imkan dairəsində təmir olunardı. İstilik sistemi sıfır. Pəncərələr, qapılar təmiz sıfır vəziyyətdədir. Mirqəmər Mənsimova, İlham Məmmədov, Səs TV, Şəmkir.